duysun dünya haktan gelen sesimizi. İtirmişey neçə vətən övladını, obamızı, elimizi. Düşmən vurdu beşiyində mürgülüyən körpəmizi, laylay deyən anamızı, neçə ahıl qocamızı. Ey Türk oğlu, qalx ayağa! Ey Türk oğlu, orda səni səsləyən var. Səsləyən var. Gözləyən var sənə. Səslərdən damarlarda axan qanlar, coşub çağlar, vətən deyib sinə dağlar. Bizi səslər cıdır düzü, gen dərələr, sinə dağlar, qəmli-qəmli nəğmə deyən buz qulaqlar. O xan qızına atavan da, segah üstə qoca xan da, tənha qalan Qarabağ səslər bizi.
Şuşaqlı, qalx ayağa, qalx ayağa. Beyaz dayan var, sənə ümid bəsləyən var.